Salam YouTube kanalımızın izleyiciləri. Bugün sizə təqdim edəcəyimiz bağ Mərdəkan qəsəbəsində makaron fabrikin arxasında yerləşir. Yeni inşa edilmiş bir mərtəbəli, modern üslubda olan evimiz 180 kvadrat metrdən ibarətdir. Həmçinin hovuzumuzun uzunluğu 7 metrdən ibarətdir. Kənarında isə uşaqlar üçün nəzərdə tutulmuş dayaz hissəsi var. Yeni tikilmiş, modern üslubunda olan bir mərtəbəli bağ evi 180 kvadrat metrdən ibarətdir. 3 yataq otağı, 1 geniş qonaq otağı, 2 sanitar qovşağı var. Geniş qonumuzda qonaq otağımıza daxil olur. Qonaq otağımız 50 kvadrat metrdir. Tavanın hündürlüyü isə 3 metrlik insandır. Qonaq otağı gözəl çırpçıraqla bəzədilmişdir. Mərtəb otağımızda Türk istehsalı olan mebel